Bərdə rayonunda polis əməkdaşı və bir qadın bıçaqlanıb. Hadisə bugün rayonun Qaradəmirçi kəndində baş verib. Bərdə rayon polis şöbəsinin əməliyyat müvəkkili 1985-ci il təvəllüdlü Məmmədov Eşqin rəhbər oğlu bıçaqlanıb. Onunla birgə bir qadın da bıçaq xəsarətləri alıb. Polis əməkdaşının bıçaqlanmasının təfərrüatları da məlum olub. Rayon sakini İlçin Cəfərov bacısı Vüsaliyə Cəfərovanı münaqişə zəminində bıçaqlayıb. Bu zaman polis əməkdaşları müdaxilə edib və İlçin Cəfərov polis Eşqin Məmmədovu da bıçaqlayıb. Münaqişə zamanı Vüsaliyə Cəfərovanın az yaşlı qızı da xəsarət alıb. Elçin Cəfərov bacısını vurmaq istəyərkən az yaşlı Fatimənin qulağına bıçaq zərbəsi dəyib və onun qulağı kəsilib. Qeyd edək ki, Vüsaliyə Cəfərovanın 3 il əvvəl boşandığı bildirilir. Faktla bağlı araşdırma aparılır. Bərdədə daha bir bıçaqlanma hadisəsi olub. Məlumata görə hadisə rayonun Şərifli kəndində qeyd alınıb. Rayon sakini Məzahir Qasımov, oğlu Şamil Qasımov ilə Orxan Fərəcbəyli arasında baş verən davadalaş zamanı onları ayırmaq istəyərkən bıçaqlanıb. Orxan Fərəcbəyli Məzahir Qasımova 3 bıçaq zərbəsi endirib. Xəstəxanaya yerləşdirilən Məzahir Qasımovun vəziyyəti ağırdır. Faktla bağlı Bərdə rayon polis şöbəsində cinayət işi başlanıb. Hadisəni törədən Orxan Fərəcbəylini saxlamaq hələlik mümkün olmayıb. Qeyd edək ki, hadisə zamanı bıçaqlanan Məzahir Qasımov Azərtoxum MMC-nin direktorudur.